Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəklərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Bu barədə Biqaza Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, görülən adekvat tədbirlərin nəticəsində düşmənə zərbə endirilib və o itki verərək geri otuzdurulub. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 2 nəfər şəhid olub, 5 nəfəri isə yaralanıb. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olanların ailələrinə başsağlığı verir və səbir diləyir. Allah rəhmet eləsin.